Ooo, 166 yük daşıma. Lalə xanım mənə xəbər eləmişdi gələcəyinizi. Bilirəm, evimizdən əşyaları gətirmişsiniz. Bəli, Azərbaycanda ilk dəfə 6 manatdan başlayan qiymətlərlə, yəni taksi qiymətinə 166 yük daşıma xidməti kiçik həcmli yüklərin daşınmasını həyata keçirdi. Tamaşaçılar, cəmi 6 manata taksi qiymətinə yüklərinizi sizin vasitənizlə daşıya biləcəklərindən artıq xəbərdardılar. Sizə müraciət qaydaları necədir? Deyin bilsinlər. İstənilən mobil operatordan 166 qaynar xəttini yığmaqla xidmətimizdən yararlana bilərlər. Çox sağ olun. Təşəkkür edirik ətraflı məlumat üçün. İşinizdə olun.